Azərbaycan Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov İtaliya səfəri çərçivəsində bu ölkənin parlamentinin konstitusiya və daxili məsələlər üzrə komissiyasının rəhbəri Andrea Mazzotti Di Celso ilə görüşüb. Görüşdə Azərbaycanın İtaliyadakı səfiri Vagif Sadıqov və səfirliyimizin əməkdaşları da iştirak ediblər. Söhbət zamanı Mazzotti Di Celso İtaliyada bütün növ dövlət xidmətlərinin vahid məkandan göstərildiyi bir mərkəzin mövcud olmadığını və bu amilin ölkəsinin İctimai həyatında önəmli çağırışlardan biri olduğunu bildirib. Eyni zamanda dövlət xidməti sahəsində müxtəlif təcrübələr, habelə Azərbaycan modeli ilə tanış olmağın onlarda böyük maraq doğurduğunu qeyd edib. İnam Kərimov diqqətə çatdırıb ki, asan xidmət bir çox dövlət xidmətlərinin bir mərkəzdən göstərildiyi unikal bir məkandır. Dövlət və özəl xidmətlərin göstərilməsi üzrə Azərbaycan modeli olan asan xidmətin üstün cəhətlərini qeyd edən İnam Kərimov, vətəndaş məmnunluğunun 98% olduğunu və artan gözləntilərə uyğun olaraq xidmətlərin keyfiyyətinə daim diqqət yetirildiyini vurğulayıb. O əlavə edib ki, İtaliyanın dövlət xidmətlərinin göstərilməsi sahəsində fəaliyyət göstərən qurumları ilə təcrübə mübadiləsinin həyata keçirilməsi hər iki tərəf üçün faydalı nəticə verə bilər. Söhbət zamanı görüşdən məmnunluq ifadə edilib. Sonra İnam Kərimov İtaliya mətbuatına müsahibə verib. Xanım Nağıyeva, Maksud Dadaşov, Elmin Laçınov, Azərtac, Roma.